Salamlayır dostlar, hər birinizi xoş gördük. Bu gün dərsimizdə biz passive voice, yəni məçhul növ mövzulara yazı. Əgər hazırsansa, başlayaq. Deyil dostlar, bildiyiniz kimi feillər iki yerə bölünür: təsirli və təsirsiz olmaqla. Təsirli feillər transitive verbs, məsələn, ask, see, make, speak, invite, send, wash, etc. Təsirli feillər özlərindən sonra Mütlak bir objekt talep For example, I wash the car. Mən maşını yuyuram ya da maşını yuyuram. Burada wash'dan sonra bir obyektimiz var. The car. They invite me to parties. Onlar məni partilere davet edirler. Burada invite feyliğinden sonra me objekti var. We speak English. Biz İngilizce danışırıq. Burada speak feyliğinden sonra bir başa. English obyekti gəlib. Təsirsiz feyillər isə ingilis intransitive adlanır. Dəyər dostlar, for example, go, live, sit, swim, laugh, cry, rise, etc. Təsirsiz filerse isə özlərindən sonra hər hansı bir obyekt talep etmir, dəyər dostlar. For example, she goes to school. O mektebe gedir. Go feylindən sonra gördüğünüz gibi bir birbaşa bir obyekt gelmeyip. He swims well. O yaxşı üzür. Swims felindən sonra obyekt gəlməyib. The sun rises. Günəş qalxır, günəş çıxır. Burada rise felindən sonra hər hansı bir obyekt gəlməyir, dostlar. Bəli, dostlar, mövzunu tam başa düşmək üçün bunları bilmək çox vacibdir. İndi isə dəyər dostlar, active voice, yəni məlum növ, passive voice məçul növ. Bunların nə olduğuna fikir verək. Az öncə qeyd etdiyimiz o təsirli feillər, yəni transitive verbs, dəyər dostlar, həm məlum, həm də məçul növdə işlənə bilər. Məlum növdə iş görən məlum olur. Məlum növdə cümlənin mübtədası işin icraçısı olur. Məçul növdə isə iş görən məlum olmur. Məçul növdə cümlənin mübtədası işi icra edən yox, üzərində iş icra olunandır, dəyər dostlar. Onu da qeyd eləyək ki, təsirsiz feillər, yəni intransitive verbs, məchul növdə işlənməzlər. İndi onun nümunə üzərində izah edəyəm, dostlar. Məsələn, bir active voice-da, bir də passive voice-da bir cümləyə baxaq. Jane cleans the room every day. Mənası: Jane hər gün otağı təmizləyir. Burada cümlənin mübtədası Jane-dir, dəyər dostlar. Cleans təmizləyir, the room birbaşa gələn obyektdir. Yəni cümlənin mübtədası həm də işin icraçısıdır. Bu active voice-dur. İkinci cümləmizdə isə The room is cleaned everyday. Otaq hər gün təmizlənir. Burada cümlənin mübtədası otaq olmasına baxmayaraq, işi icra edən otaq deyil, başqasıdır. Yəni otaq burada baxmayaraq cümlənin mübtədasıdır, amma üzərində iş izr olunandır. Active voice-la passive voice-un arasındakı fərq budur dəyər dostlar. İndi isə strukturla fikirləyə bilərik. To be feili üzərinə verb-ed gələrək passive voice düzəldirik dəyər dostlar. Verb-inizə alırıq. Əmələ e, gəydəli qaydasız qaydası olanlarla biz bilirik ki, feilləri iki yerə ayrılır. Məsələn, speak qaydasız feildir. Speak ikinci də spoke, üçdə isə spoken olur. Wash qaydalıdır. Washed, washed. Qaydalı feillərdə feilin sonuna -ed əlavə edirik. Bizə verb 3 lazımdır dəyər dostlar passive voice-u düzəltmək üçün. İndiki zamanda, yəni indiki sadə zamanda to be feili də am, is, are olaraq dəyişəz, əziz də, dostlar, üstə gəl verb-ig. Testikdə müvafiq miqdada üzərinə am, is, are onun da üzərinə verb-ig gəlir, əziz dostlar. Yəni burada am, is, are-dan hər hansı biri yəni miqdadaya uyğun olaraq. Negativ forması miqdadan üzərinə am, is, are-dan hər hansı biri üstə gəl not inkar datı üstəgəl verb 3 sualdaisa amizar keçəcümlələrin önünə üstəgəl müddəda üstəgəl verb 3 şəxsə, miqyatə və zamana görə dəyər dostlar yalnız to be feili dəyişir. Verb 3 heç bir zaman dəyişməz. Çünki o past participle, yəni keçmiş zaman fel ismidir, heç bir zaman təsriflənməz. Əziz dostlar, indiki sıqrayı məlum növdə olan bir cümləni məsul növə necə çevirərik? Məsələn, I wash my car every week. Mən hər həftə maşınımı yuyuram. Bu cümləmiz məlum növdür, çünki cümlənin mübtədası I işi icra edənindir. Wash felimiz, my car obyektimizdir. Bu cümləni passivə çevirərkən dəyər dostlar, my car is washed every week. Mənim maşınım hər həftə yuyulur şəklində olur. Əl fikirlər verdi sizə dəyər dostlar. Məlum növün obyekti, məçul növün mübtədası yerində yazılır. Məlum növün zamana uyğun olaraq biz burada to be feilini yazırıq. My car təkd olduğuuna görə is yazmışıq və məlum növün əsas feili məçul növə verbus şəklində yazılır. İndi isə dəyər dostlar, bu prosesi aşağıda addım-addım izləyək. 1-ci məlum növ cümlənə mübtədası atılır. 2. məlum növ cümlənin obyekti məçul növün mübtədası yerində yazılır. 3. to be felini məlum növün zamanına uyğunlaşdırırıq. 4. to be felini məlum növün obyekti nün kəmiyyətinə uyğun yazırıq. 5. məlum növün əsas felini verbus şəklində məçul növə əlavə edirik. Bütün addımlar bunlardan ibarətdir, dostlar. İndi isə bir neçə əlavə nümunəyə keçəbərik. Yenə yəni, sol sütunda dəyər dostlar. Məlum növdə verilən cümlələrimiz var və bu cümlələri passivə bu şəkildə çeviririk. We invite him to parties. Biz onu partilərə dəvət edirik. Passivdə he is invited to parties. O partilərə dəvət olunur. İkinci, we speak English every day. Biz hər gün ingilis dilində danışırıq. Passivdə English is spoken every day. İngilizce her gün danışılır. She cleans the rooms. O otakları temizler. Passive'de: The rooms are cleaned. Odalar temizlenir. I send a lot of emails every day. Ben her gün çoklu e-mail'ler gönderirim. Passive'de: A lot of emails are sent every day. Her gün çoklu e-mail'ler gönderilir. They invite me to parties. Onlar məni partiyə dəvət eləyirlər. Ya da partilərə dəvət eləyirlər. I am invited to parties. Mən partilərə dəvət olunuram. İndi isə görəy, neqativ cümlələri passive-a çevirəndə necə çevirərik? They don't open all windows. Onlar bütün pəncərələri açmırlar. All windows are not opened. Bütün pəncərələr açılmır. Gördüğünüz gibi değerli dostlar, to be fiilinden sonra bir not hisseci gel aver He doesn't ask questions. O sorular soruşmur ya da o sual vermir. Passive'de questions are not asked. Sorular soruşulmur. They don't invite me to parties. Onlar beni partiye davet etemezler ya da partilere davet edemezler. I'm not invited to parties. Men partilere davet olunmuram. We don't see her very often. Mən onu tez-tez görmürəm. She is not seen very often. O tez-tez görülmür. İndi isə suala baxaq görə dostlar. Does he send a letter? O məktub göndərir. Is a letter sent? Məktub göndərilir. Do you see them every day? Sən onları hər gün görürsən? Are they seen every day? Onlar her gün görülür. Do they advise me to go there? Onlar bana mesleğe edilirler ki oraya gideyim. Am I advised to go there? Bana mesleğe olunur mu ki oraya gideyim? Değerli dostlar, eğer biz işin icraatını vermek istiyorsak o zaman by söz önünden istifade For example, Tom sends a letter. Tom bir məktub göndərir. Bu cümlədə əgər iş görən, yəni Tomu cümlədə saxlamaq istəyiriksə, o zaman The letter is sent by Tom. Məktub Tom tərəfindən göndərilir şəkində olacaq. She cleans the room. O otağı təmizləyir. The room is cleaned by her. Otaq onun tərəfindən təmizlənir. I take a lot of pictures. Mən çoxlu şəkillər çəkirəm. Lots of pictures are taken by me. Mənim tərəfimdən çoxlu şəkillər çəkilir. They invite us to parties. Onlar bizi partilərə dəvət edirlər. We are invited to parties by them. Biz onlar tərəfindən partilərə dəvət olunuruq. Dear dostlar, indi isə ümumi və xüsusi sualın da məhzulda işləməsinə fikir verək. Biz qeyd etmişdik ki, təsdiq cümlədə mübteda üstə gəl, mizardan hər hansı biri üstə gəl verb3 olur. Və ümumi sualda mizar keçir mübtedanın önünə, mübteda üstə gəl verb3 olur. For example, the room is cleaned everyday. Otaq hər gün təmizlənir. Ümumi sual olanda is the room cleaned everyday? Yəni otaq hər gün təmizlənir, bu şəkildə olur. Də görəsən, xüsusi suallarda isə öncə wh gəlir sura amizardan hər hansı biri üste işte, gəl, mübtəda üste işte, gəl, verb3 olur. For example. When is the room cleaned? Otaq nə zaman təmizlənir? How is the room cleaned? Otaq nə sıx təmizlənir? How often is the room cleaned? Otaq nə dərəcədə tez-tez təmizlənir? Who is the room cleaned by? Otaq kim tərəfindən təmizlənir? Əgər who nənədirsə də dostlar, by-ı ən sonda veririk amma whomla verəndə isə by öndə yazılır. For example, by whom is the room cleaned? Otaq kim tərəfindən təmizlənir? Why is the room cleaned? Otaq niyə təmizlənir? Və s. və illə xər dəyər dostlar. Gördünüz kimi öncə WH gəlir, üstə gəl əmizardan ərasi biri, üstə gəl the room, verbic olur. İndi isə də dostlar məsul növdə bir neçə əlavə nümunə fikirlərik. English is spoken all over the world. İngiliscə bütün dünyaya danışılır. A lot of questions are asked every lesson. Hər dərs çoxlu suallar soruşulur. Many phones are made in Japan. Yaponiyada çoxlu telefonlar düzəlir. Wine is made from grapes. Şarap üzümdən hazırlanır. The bridges are designed by engineers. Körpülər mühəndislər tərəfindən dizayn olunur. The documents are signed by the manager. Sənədlər menecer tərəfindən imzalanır. A lot of money is stolen in this shop. Bu mağazada çoxlu pul oğurlanır. A lot of films are made in Hollywood every year. Hər il Hollywoodda çoxlu filmlər çəkilir. Many machines are designed to run on electricity. Elektriklə işləyən çoxlu maşinalar dizayn olunur. The building is protected very well. Bina çox yaxşı qorunur. Və dostlar, belə cümlələri məçulə çevirmək olmaz, çünki burada obyekt yoxdur. For example, there is a book on the table, it rains a lot here in Autumn, they go to the park every day, she has a brother, he becomes angry. We walk in the park every evening. She smiles at the baby. That is my car over there. Who is this boy? Eləcədə belə cümlələr məçhulda deyil, dəyər dostlar. Nə qədər bunlar məçhula oxşasalar da. Çünki burada hərəkətdən söhbət getmir, vəziyyətdən söhbət gedir. For example, I am tired. She is excited. She is ashamed. I am interested in football. Thomas is satisfied with the results. They are not married. His father is not pleased with him. She is worried about her son. I am bored. He is divorced. Bak böyle değerli dostlar videomuzun sonuna geldi. Ümit ediyorum videomuz sizin için faydalı oldu. Videonu beğenmeyi ve kanalıma abone olmayı unutmayın. Bir sonraki videolarda görüşme ümidiyle. Sağ olun, selamat kalın. Have a nice day.